Axşamınız xeyir, dəyərli dostlar. 12 sentyabr 2024-cü il Kiyev-Bakı görüşünə başlayırıq. Gördüyünüz kimi qonağımız, hörmətli politologumuz Xəqani bəy Cəfərlidir Bakı şəhərinə. Xəqani bəy, salamlayıram sizi. Xoş gördük, mən də sizi və izləyicilər salamlayıram. Əleyküm salam Xəqani bəy. Deməli, gündəliyimiz daha çox beynəlxalq məsələləri həll olunub. Düzdür, mən yazmışam Pokrovsk-Kursk, sülh planı, Türkiyə, Çin-Ukrayna danışıqları və s. Deməli, icazənizlə mən giriş üçün bir neçə söz deyim, sonra sizin o izahlarınızdan sonra təbii ki, qayıdacaq deməli məsələlərə. Pokrovsk istiqaməti ilə bağlı bildirmək istəyirəm ki, dəyərli dostlar, xüsusi bir irəliləyiş yoxdur və bir az öncə Ukrayna prezidenti, Litva prezidenti Nausėda ilə keçirdiyi brifikdə də bildirdi ki, demək, hər şey Ukraynanın planları üzrə gedir. O cümlədən Kursk'da, yəni düşmənin əks hücuma əməliyyatları həyata keçirdiyindən xəbərimiz var. Yəqin internetdə də gördünüz, Ukrayna silahlı qüvvələri, deməli o çayın bu tərəfinə, belə deyək, cənub hissəsinə, yaxud sol sahilinə keçən silahlı qüvvələrə haymaslardan və digər öldürücü silahlardan atəş açması ilə bağlı çoxlu deməli epizodlar var. Həqan bəy, burada əsas məsələlər belə deyək, yəni bilirsiniz, iki gündür və Kiyev hələ də qaynayır. Deməli, Krım platforması ilə bağlı bildiyiniz kimi həm də Amerika Birləşmiş Ştatlarının dövlət katibi deməli, Kiyevdə idi, həm də ilk dəfə olaraq Böyük Britaniyanın yeni hökumətində Xarici İşlər Naziri David Lammy. Onlar da deməli, Krım platformasında iştirak elədilər və Ukrayna tərəf, dünən təbii ki, bunlar qapalı, bağlı qapı arxasında oldu. Ukrayna tərəf, deməli, özünü sülh planını təklif etdi, qələbə planı daha doğrusu, qələbə planı ilə həm də sülh planıdır. Və Türkiyə dövlət başçısı, prezident Erdoğan çox kəskin Rusiyanın ünvanına çox müəyyən mənada hətta iqtihamlar bildirdi. Sizin bu məsələlərə münasibətiniz getdikcə mən də təbii ki, deməli o xəbərlərdən siz izah elədikdən sonra, yəni müharibənin bu mərhələsi ilə bağlı sizin baxışlarınız bizim üçün maraqlıdır, buyurun. Təşəkkür edirəm Elxan bəy. Çox diqqət çəkən bir məqam var. Bu da nə Birləşmiş Ştatların dövlət katibi Antony Blinkenin Londona səfəri və Londonda keçirdiyi görüşlərdən sonra Böyük Britaniyanın yeni Xarici İşlər Naziri David Lammy ilə birlikdə Kiyevə səfərdir. Bunun ardınca Böyük Britaniyanın yeni baş naziri Birləşmiş Ştatlara səfər edəcək və Joe Bidenlə danışıqlar aparacaq. Aydın görsənir ki, Vaşinqtonla London arasında hansısa çox ciddi proseslərlə bağlı danışıqlar gedir. Hələlik bunun təfərrüatları ilə bağlı ciddi bir anlaşma yoxdur. Ciddi bir məlumatlar yayılmır. Amma mən sadəcə olaraq tarixdən gələn bəzi məqamlar üzərindən belə ehtimal edirəm ki, bu görüş təxminən Winston Churchill'in Amerika səfəri və orada apardığı danışıqlarından bəri, yəni 41-ci ildə Birləşmiş Ştatlara, Vaşinqtona səfəri və oradan apardığı danışıqlar Avroatlantik işbirliyinin yaranmasından bəri davam edən Avroatlantik birliyin hansısa yeni çox ciddi proses ərəfəsində olmasının göstəricisidir. Əks halda Birləşmiş Ştatların dövlət katibinin Londona səfərindən sonra, orada Britaniya rəsmiləri apardığı danışıqlardan sonra Britaniyanın baş naziri Keir Starmer'in Vaşinqtona səfərinə ehtiyac qalmazdı. Çox aydın görsənir ki, hansısa qərarlar qəbul olmalıdır. Bu qərarlar da ən yüksək səviyyədə, yəni Böyük Britaniyanın baş naziri və Birləşmiş Ştatların prezidenti tərəfindən qəbul edilə bilər. Ona görə də dövlət katibinin bu səfəri bütövlükdə həmin qərarların qəbul olunmasına hazırlıq prosesinin
aparılması ilə bağlı olub, hansısa qərarların razılaşdırılması, hansısa addımların razılaşdırılması ilə bağlı olub. Biz bunun çox güman ki, müəyyən baş nazirin Vaşinqtona səfərindən sonra daha aydın biləcək, amma çox ehtimal ki, bunun bir çox məqamları da belə deyək ki, hələlik açıqlanmayacaq, onun zamanla bəşəriyyət onun zamanla öyrənəcək ki, Böyük Britaniya və Birləşmiş Ştatların sabah cümə günü Vaşinqtonda keçiriləcək görüşlərdə hansı qərarları qəbul ediblər. Amma bunun çox bir strateji qərarlar olacağına heç bir şübhə yoxdur. Bu, eyni zamanda Rusiya və Ukrayna ilə bağlı da belə deyək ki, alınacaq qərarlar olacaq. Çünki Böyük Britaniyanın Xarici İşlər Naziri ilə Birləşmiş Ştatların Dövlət Katibinin bir yerdə Kiyevə səfər etməsi və Kiyevdə qapalı danışıqlar aparması Ukrayna rəsmiləri ilə onu göstərir ki, Vaşinqton və London hansısa ciddi proseslər ərəfəsindədir və bu proseslərdə Ukraynanın xüsusi yeri var. Ona görə də bunu Ukrayna tərəfi ilə də razılaşdırmağa ehtiyac var. Zaman göstərəcək ki, bu görüşlərdə nələr müzakirə olunur və hansı qərarlar alınır, amma bunun Ukraynanın xeyrinə olacağına və Rusiyanın ziyanına olacağına heç bir şübhə yoxdur. Çünki təxminən bir neçə gün öncə Böyük Britaniya və Birləşmiş Ştatlar Rusiya qarşı yeni sanksiyalar tətbiq ediblər. Bunun özü də bizə bir ipucu verir, deyək ki, artıq Vaşinqton və London Rusiya yönəlik siyasətini tamamilə sinxronlaşdırıb və vahid mövqədən, vahid pozisiyadan çıxış edir. O baxımdan demək olar ki, bu çox əlamətdar bir hadisələrdir. Həm Londonda keçirilən görüşlər, həm Kiyevdə keçirilən görüşlər və eyni zamanda sabah deməli ayın 13-də Vaşinqtonda keçiriləcək görüşlər tarixin hansısa bir mərhələsinin bəlkə də qapanması, yeni bir mərhələsinin başlanmasıdır. Bu baxımdan çox əlamətdar hadisədir. Sizin qeyd elədiyiniz kimi Türkiyə prezidenti Recep Tayyip Erdoğan'ın da çox qəti mövqeyi Rusiyadan Kırımı azad etməyi və Ukraynaya qaytarmağı tələb etməsi bilmənalı olaraq Ukraynanın ərazi bütövlüyünü müdafiə eləməsi və xüsusilə də Kırım məsələsinə xüsusi vurğu salması çox önəmlidir. Çünki uzun müddətdir, təxminən belə deyək ki, bir ilə, bəlkə də bir qədər artıqdır ki, Türkiyə tərəfi belə bilmənalı və kəskin mövqe sərgiləmirdi. Bir qayda olaraq daha çox Rusiya yönəlik müharibənin dayandırılması və bu kimi şərtlər əsasən Rusiyanın maraqlarına cavab verən fikirlər səsləndirirlər. Amma indi Recep Tayyip Erdoğanın belə mövqədən çıxışlanması heç şübhəsiz ki, xoş hadisədir. Çox müsbət hadisədir. Amma eyni zamanda başqa bir şeyin göstəricisidir. Belə görsənir ki, Ankara da hansısa bir proseslərdən, yəni Böyük Britaniya ilə Birləşmiş Ştatların hansısa prosesləri hazırladığını bilir və yaxud da ki, bununla bağlı müəyyən ehtimalları var. Ona görə də bu prosesdə yer almaq və yaxud da ki, bu prosesin qarşısında olmadığını göstərmək üçün çox aydın mövqe göstərmək zərurətidir. Bir qayda olaraq əvvəllər, təxminən son bir ildə Türkiyə rəsmiləri əsasən, belə deyək ki, şablon ifadələrdən, yəni Ukraynanın ərazi bütövlüyü kimi tam dəqiq aydın olmayan, tam dəqiq ifadə edilməyən fikirlər səsləndirilir. Amma burada Ukraynanın ərazisi deyiləndə Rusiyanın işğalı altında olan torpaqları da nəzərdə tutduqlarını Kırım məsələsi ilə çox aydın ifadə edib. Çünki belə deyəndə ki, Ukraynanın ərazi bütövlüyünün ruslar bunu bir başqa cürə başa düşür. Ukraynada bir başqa cürə başa düşürlər. Dünyada isə bir belə deyək ki,
anlaşılmamazlıq yaranır ki, məhz hansı ərazi bütövlüyündən söhbət gedir? Yəni, əgər Kırım da bura daxildirsə, bu başqa bir Ukraynanın mövqeyi olur. Yox, Kırımın adı seçilməyəndə bu artıq Rusiyaya bir reverans olur ki, biz məsəl üçün Kırımın adını çəkmirik. İndi Türkiyə prezidentinin bu mövqeyi bizə belə bir ehtimalı ilərə sürməyə imkan verir ki, hansısa çox ciddi proseslər ərəfəsindəyik. Onlar mümkündür ki, sentyabrın sonu, bəlkə də oktyabrın əvvəllərində yeni bir proseslərin başlandığını görə bilərik. Təşəkkürəm, Xəqani bəy, təbii ki, haqlısınız. Bu təkcə, yəni, siz bizim üçün çox əzizsiniz və doğrudan da sizin biz üç ilə yaxındakı bir yerdə sizlə, belə deyək, efirlərdə oluruq. Hələ biz TV kanalından, müharibədən əvvəlki dövrdən, yəni 2021-ci ilin payızından. Və mən həmişə də sizin, necə deyərlər, bu strateji məsələlərdə hər zaman haqlı olduğunuzu görmüşəm. Bu mənada siz bizim üçün əzizsiniz, doğrudan əzizsiniz. Və təşəkkür edirəm ki, belə qısa, lakonik, necə deyərlər, konkret cavablar verirsiniz suallarımıza. Xəqani bəy, deməli, bir məsələ də bugün ortaya çıxdı. Mən burada suallar var ki, məsələn, kimsə ötürər, nə bilim, Rusiya, Ukraynanın sülh planının, güyənən, qələbə planının. Bunlar, əslində bilirsiniz, ümumi konturlar, ümumi cizgilər görsünür. Bunları danışacaq, dostlar. Deməli, dünənləri bilirsiniz də, mən deyirəm, iki gündə Ukrayna, elə bilin ki, dünyanın, nə bilim, BMT-nin baş assambleyasının toplantısıdır. İnandıram sizi ki, tərəflənmək mümkün deyil. Yəni, o mənada ki, hər yer diplomatik avtomobillər, hər yer belə, yəni mənə problem yaratmır, mənim hər yerə propiskum var, belə deyək də, yekəxanlıq üçün demirəm. Amma belə bir vəziyyət yaranım ki, elə bil ki, doğrudan da siz deyən kimi, nəsə çox mühüm bir hadisə baş verir, çox mühüm bir hadisə. Bayaqları görüşdüyüm şəxslər, məsələn, Rusiyanın yeni hardasa pullarını tapmaqdan danışırdılar. Sonra bir nəfər ümumiyyətcə bu günləri bir ifadə dedi, nə bilmirəm, nə qədər efir ifadəsidir yoxsa yox. Belə deyir, mənə belə izah elədi, deyir ki, bax deyir, qaynar suya, deyir ki, Rusiyanın prezidenti su çoğuldu, mənə deyir. Mənə deyir, mən deyirəm, nə mənada. Deyir, onu qaynar suya atsan, qəfildən atsan, hoppanıb çıxar. Amma yavaş-yavaş su qaynaya-qaynaya ona öyrəşsə, oradan çıxmaz. Yəni, öyrəşəcək o suya, ilıq suya, brezisti suya, belə-belədir, orada bax, elə pörtlənib orada bişəcək də, yəni orada yanacaq, belə. Və dediyi ifadəni necə deyibsə, elə də deyirəm sizə və dəyərli tamaşaçılarımıza deyirəm. Deməli, hadisələr doğrudan da hansısa bir ciddi məcraya girir. Sizin fikrinizcə bu Çinin Ukrayna ilə, yəni bu son iki günün məsələsidir. Dünənki, belə deyək, ABŞ, Böyük Britaniya, Ukrayna və Baltikanı ölkələrin liderləri buradaydılar. Parlament sədrləri, dövlətini, hərəsi bir cürə deməli. Birində parlament sədri, birində hökumətin başçısı, bir də Litvanın da prezidenti hələ də buradadır. Yəni, bugün hələ buradaydı, günorta buradaydı hər halda. Deməli, belə bir danışıqların getməsi Çinə hansısa formada təsir edə bilər, yoxsa Çin elə çoxdan buna hazır idi, necə deyərlər, bir bizdə deyirlər, ana dilimizdə bir himə bəndi idi. Çünki bu günləri gələn xəbərlər bundan ibarətdir ki, oktyabr ayına Çinin rəhbəri ilə Zelenskinin görüşü gözlənilir və bu mənada belə deyə ciddi, belə deyə intensiv danışıqlar gedir. Sizin buna münasibətiniz? Çinin bu bütövlükdə Rusiyanın təcavüzü başlayandan mövqeyi təxminən aydındır və Çinin mövqeyini bir qədər sonra ifadə edəcəm, ancaq onu qeyd etmək istəyirəm ki, müharibəyə başlamazdan öncə Rusiyanın bu müharibəni Çinlə razılaşdırdığı artıq belə deyək ki, inkar olmaz fakt kimi dəfələrlə səslənir və nə Çin tərəfi, nə də Rusiya tərəfi bunu təsdiq etməyib. Ona görə də Çin faktiki olaraq bu müharibəyə razılıq vermiş tərəf kimi, yəni Putinin bu işğalçı müharibəsinə razılıq vermiş tərəf kimi faktiki olaraq məsuliyyət daşıdığını bilir. Ona görə də Rusiyanın məğlubiyyətinin
onun üçün də belə deyək ki, müəyyən problemlər doğuracağından narahatdır. Bir tərəfdən təhlənəcəyindən qorxur. Çünki Rusiya faktik olaraq bu günləri Çinin vassalıdır, vassalı vəziyyətinə düşüb. Bəlkə də bundan sonra əgər Rusiya mövcudluğunu saxlayacaqsa, biz deyə bilərik ki, uzun müddət, bəlkə də 100 il ən aşağısı Çinin vassalı olaraq qalacaq. Ona görə də Çin Rusiyanın məğlubiyyətini... İcazəsən, üzr istəyirəm. Üzr istəyirəm, çox vacib bir məqam var burada bunu. Sonra yadımdan çıxırıq. Deməli, Rusiya bu hərbi sənaye kompleksinin belə deyək də, oranın da özlərinin generalları var. Generalları həm şərt generalları var, həm də oradan generalları var. Bunlar da oradan biri hirsləniblər ki, sizin sözünüzə qüvvət üçün deyirəm. Rusiya tərəf, deməli, bu sualtı qayıqlar texnologiyaların, o cümlədən dizellə və nüvə yanacağı ilə işləyən texnologiyaları, sualtı qayıqların texnologiyalarını Çinə verib. Putin verib. Və belə bir narazılıq da var. Üzr istəyirəm, sözü istəyirəm. Bağışlayın, yəni bunu da istəyirdim ki, yadıma çıxmasın. Hə, bu da onu, bu da belə bir, belə deyək ki, çox strateji texnologiyanın verilməsi də Rusiyanın Çindən asılılığının artıq belə bir miqyasa gəlib çatdığını göstərir. Əgər bu qədər böyük miqyas almasaydı, faktik olaraq vassal vəziyyətinə düşməsəydi, heç zaman Rusiya özünün ən, belə deyək ki, üstün texnologiyasını, yəni dünyada ondan üstün texnologiya var, amma Rusiyada yoxdur. Rusiya özünün ən üstün texnologiyasını heç zaman Çinə verməzdi. Bax, bu Rusiyanın vassallarını təsdiq edən başqa bir məqamdır. Amma Çinin vəziyyəti elədir ki, Çin bir tərəfdə Hindistanla rəqabəti var, bir tərəfdə Birləşmiş Ştatlarla rəqabəti var və bu rəqabətdə ona müttəfiqlər lazımdır. Ən aşağısı tərəfdaşlar lazımdır və bu mənada Rusiyanın məğlubiyyətini arzulamır. Baxmayaraq ki, belə deyək ki, Rusiyanın parçalanacağı halda ən çox qazanan dövlətlərdən biri ola bilər Çin. Çünki faktik olaraq 1,5 milyon kvadrat kilometr əraziyə iddiası var. Amma Çinlə belə görsənir ki, daha çox strateji hədəflərə, strateji rəqabətə köklənib və orada Hindistanla rəqabəti, eyni zamanda Birləşmiş Ştatlarla rəqabəti tək başına apara bilməyəcəyindən narahatdır. Çünki həm Birləşmiş Ştatlar, həm Hindistan demokratik dövlətlər hesab olunur. Yəni, Hindistanda bir demokratik cəmiyyət olmasa da, demokratik dövlət mexanizmləri mövcuddur. Hakimiyyətlər seçki yolu ilə dəyişir, ondan sonra çox partiyalı sistemdir, mətbuat azadlığı var və filan. Amma Çində bunların heç biri yoxdur. Yəni, iki sistemin rəqabəti var. Eyni zamanda Birləşmiş Ştatlarda bir demokratik dövlətdir, Çin isə totalitar bir dövlətdir və hər ikisinin arasında strateji bir rəqabət var. Bu strateji rəqabətdə Çin tək başına qalib gələ bilməz və yaxud da ki, duruş gətirə bilməz. Bu strateji rəqabətə davam gətirmək üçün Çinin ciddi tərəfdaşlara ehtiyacı var. Belə tərəfdaş isə dünyada çox deyirlər. Rusiya kimi tərəfdaş tapmaq faktik olaraq mümkün deyil. Həm böyük əraziyə, böyük orduya, böyük təbii sərvətlərə malik dövlət dünyada faktik olaraq yoxdur və yaxud da ki, Çinin müttəfiq ola biləcək səviyyədə dövlətlər yoxdur. Yəni, zəngin, varlı dövlətlər var, inkişafləmiş dövlətlər var. Bunlar bir qayda olaraq qərb blokunda təmsil olunurlar. İranın da vəziyyəti elədir ki, İran Çin üçün Rusiyanı əvəz edə bilməz. Ona görə də Çin istəyir ki, Rusiyanın xeyrinə olan sülh müqaviləsini təklif eləməklə faktik olaraq Rusiyanı gözlənilən strateji məğlubiyyətdən xilas eləsin. Amma bu, heç şübhəsiz ki, Ukraynanın maraqlarını və bütövlükdə post-sovet məkanında azadlıq uğrunda öz müqəddəratını təyin etmək istəyən xalqların maraqlarına tamamilə ziddir. Ona görə də Prezident Zelenskinin Çinin təşəbbüsünü kəskin tənqid eləməsi çox müsbət aldır. Mən çox istərdim ki, həm dünya ictimaiyyəti, həm də böyük dövlətlər
Ukraynanın bu mövqeyini dəstəkləməlidirlər və Çinə yerini göstərməlidirlər ki, sən dünya düzənini müəyyən edəcək dövlət deyilsən və yaxud da ki, dünya düzənini tək başına müəyyən edəcək dövlət deyilsən. Çünki Çinin təklif elədiyi sülh müqaviləsi faktik olaraq yeni dünya düzəninin Çin və Rusiyanın maraqlarına uyğun düzənlənməsidir. Bunun qarşısını Ukrayna yalnız Ukrayna almamalıdır. Bunu Ukraynanın bütün müttəfiqləri eyni zamanda bölgədə Rusiya-Çin cütlüyünün ağalığını arzu etməyən bütün dövlətlər buna qarşı çıxmalıdırlar. O cümlədə Hindistan, Yaponiya, Cənubi Koreya kimi dövlətlərdə Avropa İttifaqı və NATO ölkələri ilə bir yerdə buna Ukraynanın yanında dayanıb buna etiraz eləməlidir. Əks halda Çin başlayacaq bu təklifinə tərəfdaşlar belə deyək ki, tapmağa. O bilirsiniz ki, artıq bir neçə dövlətlə danışıqlar aparır ki, Çinin bu təklifini dəstəkləsin və xüsusilə də ki, Latin Amerika ölkələrində, Asiyada, Ərəb dünyasında bir çox dövlətlərlə danışıq aparır ki, Pekinin təşəbbüsünü dəstəkləsinlər. Bax, buna qarşı Ukraynanın yalnız buraxmaq faktik olaraq müharibədə Ukraynanın yalnız buraxmağa bərabərdir. Qərb diplomatiyası, Avropa diplomatiyası öz sözünü deməlidir və Çinə öz yerini göstərməlidir. Təşəkkür edirəm, Xəqani bəy. Çinə öz yerini göstərən sırağa gün Brüsseldə NATO və Avropa Birliyi ölkələrinin belə deyək, fərqli rəhbərlərinin toplantısında ABŞ dövlət katibinin müavini Kurt Campbell yəni çox ciddi iradə etdi bildirdi Çinə və bildirdi ki, söhbət ikiqat istifadə texnologiyalarından gedir və bizdə deməli bununla bağlı deməli materiallar var, sübutlar var. Çin hələ də Rusiyanın belə deyək silah arsenalının böyüməsində iştirak edir. Ona elektronika verir. İkili istifadə üçün də başa düşdürür. Bəli. Yəni mən üçün verir. Həm mülkəm də hərbidə istifadə edəcək. Çünki bilirsiniz, biz ciddi izləyirik də baş verənləri. Deməli, Çinin bu gün birdən-birə belə necə deyirlər, yumşaq mövqe ortaya qoyması, Çinin nümayəndəsinin biz çalışacağıq ki, Rusiyada ikinci sülh samitində iştirak etsin deməsi və biz deməli sülh danışıqlarına hazırıq və Ukrayna dövlət başçısı ilə Çinin rəhbərlərinin görüşməsi. Bunlar o sırağa günkü xəbərdarlığın nəticəsi ola bilərmi? Dövlət katibinin deməli müavini Kurt Campbell bir də deyirəm Brüsseldə çox ciddi formada təpindi Çinə. Çin Rıxım bəy faktik olaraq 3 belə deyək ki, kəsimdən ibarət bir toplumdur. Çin Sovet İttifaqından fərqli olaraq tamamilə totalitar və yaxud da ki, tamamilə Sovet sistemində olan dövlət deyilir. Burada banklar, şirkətlər, güclü media, güclü institutlar, güclü akademik mərkəzlər var. Yəni Sovet İttifaqı kimi nə tam totalitar dövlət deyil, nə də tam komünist sisteminin mövcud olduğu dövlət deyil. Burada biznes mühiti var, bazar mexanizmləri var, banklar, şirkətlər, çox böyük şirkətlər. Eyni zamanda belə deyək ki, faktik olaraq mövqeyini ifadə etməyə cəsarət edən bir təbəqə var. Bizə faktik qeyd edim ki, 250 milyon orta peşə təhsili və ali təhsili olan təbəqə mövcuddur. Yəni faktik olaraq 6 nəfərdən biri ya peşə təhsilinə malikdir və yaxud da ki, ali təhsilə. Bax, bu 250 milyon təhsilli insan qərblə münasibətlərinin pozulmasından onların həyat şəraitinə mənfi təsir edəcəyini bilir. Bir tərəfdən bunlar təzyiq edir Çin hökumətinə, digər tərəfdən banklar və iş adamları təzyiq edir. Bilirsiniz ki, Rusiya ilə bağlı bütün bank ödənişlərini dayandırıblar. İri bankların rəhbərləri siyasi büroya dəvət olunaraq Rusiya ilə əməkdaşlığın dəvət davam etdirilməsinin yollarını tapmağı onlara
tövsiyə eləmişdilər. Onlar da orada bir mənalı ifadə etmişdilər ki, öz banklarını Rusiya görə təhlükəyə atmayacaqlar və bunun Çin üçün ağır nəticələri ola bilər. Digər tərəfdən, Çində bir neçə minillik ənənəsi olan dövlət ağlı daima dövlətə təzyiq göstərir. Hələ xatırlayırsınızsə, müharibənin ilk ayında, yəni 2022-ci ilin martında Fun Yutsun məşhur məqaləsi ilə çıxış elədi və bu müharibənin sonunda Rusiyanın adaya çevriləcəyini hələ 2 il öncə, təxminən 2 il yarım öncə, 2022-ci ilin martında yazmışdı və o zaman Çin hökumətini Rusiyadan məsafə saxlamağa, Ukraynaya qarşı müharibədə Rusiyanın yanında yer almamağa bir mənalı dəvət eləmişdi. Pekin Universitetinin professoru olan bir şəxsin Çin dövlət başçısına yönəlik belə bir çağırışı heç şübhəsiz ki, Sovet İttifaqında mümkün deyildi. Amma Çində o bir neçə minəli dövlət ağlının hələ də davam etməsi, ondan sonra intellektual təbəqənin azadlıqlarının olması, öz fikirlərini ifadə etməkdən çəkinməməsi faktik olaraq o Komünist Çin rəhbərliyini belə deyək ki, siyasi müstəvinin bir küncünə sıxışdırır. Bir tərəfdən banklar və iş adamları təzyiq edir. Digər tərəfdən isə cəmiyyətin intellektual təbəqəsi, təhsilli təbəqəsi ona təzyiq edir. Bu yaxınlarda, məsəl üçün, çox bir maraqlı məqalələr yer alırdı Çin mətbuatında. Həmin məqalələrin əsas dəst xətti, əsas aparıcı tezisi ondan ibarət idi ki, Rusiya bir Avropa dövlətidir. Gec-tez bizi satıb yenidən Avropanın yanına qaçacaq. Ona görə də bu dövlətə görə qərblə münasibətləri pisləşdirmək lazım deyil. Bax, ona görə də Çin dövləti, dövlət rəhbərliyi, xüsusilə Si Jinping çox çətin vəziyyətdədir. Bir tərəfdən dünya liderliyinə iddialı, Maçın ondan sonra Çinin ən güclü lideri ünvanına iddialı bir şəxsdir. İstəyir ki, tarixə Çin torpaqlarını birləşdirən, Tayvanı geri qaytaran, ondan sonra çox güclü lider kimi düşsün. Digər tərəfdən də Çindəki iqtisadi vəziyyəti bilir və bunun qərblə münasibətlərin pisləşməsi fonunda hansı nəticələr gətirib çıxaracağını bilir. Bax, sizin qeyd elədiyiniz ikili təyinatlı malların, yəni həm hərbidə, həm mülkü sənayədə istifadə edilə biləcək malların Rusiya verilməsi ilə bağlı Çinə qarşı iddialar son günlər artıb. Bax, burada Çin heç şübhəsiz ki, Rusiyanın uzun müddət bu ikili təyinatlı mallarını təmin edib. Amma bax, bunun bir sonu olmalıdır. Sonu olmayan da Rusiya hərb sənayesi ayaqda qala bilər. Bu mallar olmadan Rusiya mərmi istehsal edə bilər. Amma tank, helikopter, təyyarə, öz yeriyən artilleriya qurğuları istehsal edə bilməz. Dronlar istehsal edə bilməz. Bütün bunların istehsal etmək üçün o ikili təyinatlı məhsullardan istifadə edir. Bununla qarşısı hökmən alınmalıdır. Əks halda Çinə birbaşa xəbərdarı olmalıdır ki, əks halda Çinə qarşı sanksiyalar daha da artacaq. Çünki məsələn o bank sektoruna yönəlmiş sanksiyalardan sonra Çin bankları fəaliyyətini, Rusiya ilə bağlı fəaliyyətini dayandırıb. Rusiyadan ödənişləri faktik olaraq qəbul etmir. Mən ən son baxdıqda Çin banklarının 98% ödənişlərdən imtina etmişlər. Hətta elə bir vəziyyət yaranır ki, bir neçə milyard, bəzi məlumatlara görə 30 milyarda yaxın pul ortalıqda qalıbdır. Nə Rusiya geri ala bilmir, nə də Çində belə deyək ki, aktivləşdirə bilmir. Faktik olaraq iki bank arasında, Rusiya və Çin banklar arasında donub qalıb. İndi Putin bir neçə gün öncə bilirsiniz ki, Çin dövlət başçısının mavini Moskvadaydı. Onunla görüşdə Si Jinpingdən görüş istəyir və çalışır ki, Si Jinpingdən görüş vasitəsilə bu məsələlərə bir qədər aydınlıq gətirsin, bunun bir yolunu açsın. Əks halda bu şey iqtisadiyyatı dayanacaq. Çünki
Bu günləri məlum olur ki, bunu ötən dəfə də səsləndirmişdim, o Rusiya neftinin 43%-ni ixraz elədi, neftin 43%-ni Çinə satır. Bu gün məlum olur ki, Rusiya 30% güzəşdirən Çinə qaz satmağa hazırdır. Yəni, qazın miqdarını artırsa, ona 30% güzəşd edəcək. Faktik olaraq, belə demək olar ki, dünyada belə bir endirim hələ olmuyor. Heç kəsə belə bir yüksək endirim eləmək, amma məcburdur. Bax, buna görə də Çinin təzyiq elementləri də var, amma Sinpin hökumətinin yanlış siyasəti, həm Çin dövlət dağılığından, həm də Çinin maraqlarından bu fərqli siyasəti gətirib belə bir yerə çıxar. Amma mən şübhəsiz ki, Çində son anda o dövlət dağılığının kommunist liderinə qalib gələcəyinə şübhə etmirəm. Çünki getdikcə Çinin vəziyyətinin ağırlaşdığını hər kəs görür. Məsəl üçün, bizə dən rəqəm səslənirəm. Çin dövlət dəmir yolları idarəsinin xarici borçları 1 trilyon dollara yaxınlaşır. Yəni, faktik olaraq tikinti sektoru ilə yanaşı artıq nəqliyyat sektoru da bank borçları altında çökə bilər. Digər tərəfdən, bilirsiniz, Çində əsasən bu müəyyən infrastruktur işləri yerli hökumətlər, yəni əyalət hökumətləri və yaxud da ki, şəhər hökumətləri həyata keçirir. Bax, o yerli hökumətlərin, şəhərlərin harici borcu 12-13 trilyon dollara çatıb və onu faktik olaraq bu günləri Çinin qaytarmaq imkanları yoxdur. Yəni, Çin bir tərəfdən özünün qüdrətli olduğunu nümayiş elətdirərək faktik olaraq bir əzələ nümayiş elətdirir. Kənardan baxanda çox qüvvətli bir Çin görsənir, amma Çin daxilinə baxdıqda, vəziyyətə baxdıqda aydın görsənir ki, vəziyyət heç də Çin rəhbərliyinin təqdim elədiyi və yaxud da ki, bəzi dünya mətbuat orqanlarının yanlış məlumatlar üzərindən Çinin nəhəng göstərmələri doğru deyil. Çin çox ciddi böhran qarşısındadır, problemlər qarşısındadır. Əgər münasibətlər pisləşərsə, Çinli Rusiyanın taleyindən də ağır tale gözləyə bilər. Ona görə də qərb bu məsələlərdə bir qədər cəsarətli olmalıdır. Sanksiyaları daha sərt şəkildə, necə ki, bank sektoruna tətbiq elədilər. O cümlədən də biznes strukturlarına, şirkətlərə qarşı tətbiq eləyib, onları Rusiyana ikili təyinatlı mallarla təmin etməkdən çəkindirməlidirlər. Təşəkkür edirəm. Xəqani bəy, cəsarətlə bağlı nə bildirəcəm sizə? Yəni, sual verəcəm sizə. Bu da ondan ibarət ki, bu günləri artıq məlum olub ki, Amerika Birləşmiş Ştatları Almaniya Federativ Respublikasına özünün 3000 kilometrlik raketlərini yerləşdirir və Almaniya Federativ Respublikasının ərazisində olan əskidən olan raketləri də Polşa ərazisində daşıyırlar və Podvis deyilən orada hərbi şəhərcik var, yəni belə deyək də qəsəbə, hərbi yerə, qarnizona daşıyırlar. Bu mənada yəni Qərbin cəsarəti ilə bağlı silahların yerləşdirilməsi və Rusiya sərhədlərinə yaxınlaşması baş verir. Bunu Baltikanın ölkələrin liderləri də xahiş edirlər Qərbdən. Çünki Nuseda, yəni Litvanın prezidenti də bu günləri bildirdi ki, yenə də Belarus, deməli, Baltikanın ölkələrin də indi sərhədlərinə, Polşanın, Baltikanın ölkələrin sərhədinə siz deyin qeyri-qanuni emigrantları yığır, miqrantları daha doğrusu və onların sərhədləri pozmaq istəyi, yəni bu mənada təzyiq edir. Bunlar öz yerində. Deməli, dostlar, bir daha hər birinizi yeni gələnlər də salamlayıram. Rica edirəm ki, efirimizi paylayın, çoxaldın. Yəni bizim işimiz Ukrayna həqiqətləri, ümumiyyətcə baş verən həqiqətləri çatdırmaqdır bu mənada. Burada sual var, dəfələrlə soruşur dostumuz, bəzində inciyirlər, çünki mən sualların hamısını görmürəm. Deməli, Ruslar, Azərbaycan, deməli, soruşur ki, Ruslar Kursk vilayətinin 10 kəndini geri qaytardığını deyirlər. Siz bu haqda nə deyə bilərsiniz? Mən bu haqda işini deyə bilmərəm, çünki mənim deyəcəyim ancaq Ukraynanın rəsmi dairələrinə verdiyi məlumatlardan ibarətdir. Onu bilirəm ki, amma Ruslar orada təbii ki,
çaba göstərirlər ora qoşun gətirdikləri. Və bugün Prezident Zelenskin də bildirdiyi ki, biz istəyimizə nail olduq. İstəyimiz də bundan ibarət ki, görürsünüz, Pakrov istiqaməti ilə bağlı heç bir yenilik yoxdur. Yəni oradan biz demirik ki, bütöv briqadalar çıxarılıb, amma orada müəyyən hərbi hissələrin, yəni hansısa batalyon taktiki qrupların, hansısa rotaların çıxarılıb, Kursk istiqamətində, yəni Ukrayna silahlı qüvvələrinə qarşı göndərildiyi deməli aşkardır. Bunu həm də belə deyək, peş materiallarından görsənir, bizim Deep State proqramlardan görsənir, o cümlədən müharibəni öyrənən institut da bunu təsdiq edir. İndi o 10 kənd deyirlərsə, inandıram sizi ki, yəqin 2 olar, 1 olar. Rusiya tərəfi bilirsiniz də məlumatları necə verir. Mən dünən də demişdim, bugün səhər də dedim. Sırağa gün oxudum ki, ruslar yazıblar ki, biz Ukraynalıların Kurskıda 14 min xəqan və rəqəmə diqqət edin. 14 min silahlı qüvvələrin məhv etmişik 90-a, ya 94 dediyə 84 tankın. Yəni, bunlar təbii ki, nağıllardır. Təbii ki, Rusiyanın idarə olunması belə idarə olunur. Rusiya televiziya kanallarından idarə olunur. Və bu mənada 10 kənd anlayışı təbii ki, ağ yalandır. Yəni, 10 kəndi götürmək üçün yəqin ki, çox belə mühüm, belə nə qədər günlərlə, həftələrlə vaxt lazımdır. Və bir də bildirirəm, Prezident Zelenski və bizim silahlı qüvvələrimiz dəfələrlə bildirirlər ki, bizim elə işimiz, gücümüz ondan ibarətdir ki, istəyimiz bundan ibarət idi ki, Rusiya ərazisində keçsin müharibə. Yəni, biz onları nə küsüm edəcəyim bilirdik, gözləyirik və müharibənin Rusiya ərazisində keçməsini istəyirdik. Biz buna da nail olmuşuq. Yəni, bu mənada Şərqi Donbasda Rusiya silahlı qüvvələrinin xüsusi irəliləmələrindən danışmaq hələ ki tezdir. Həqiqətən də qayıdaq, deməli, Almanya Federativ Respublikasının kansleri bilirsiniz bu günlərdə Le Republic, yəni İtaliyanın aparıcı qəzetinə verdiyi bir müsahibədə bildirmişdi ki, Almanya tərəfdə güya bir sülh. Bu günləri kim ərinmirsə belə deyək, özünü bu və ya başqa bir formada, yəni bilirsiniz də Almaniyanın o Saksoniyasında və Turingiyadakı yerli seçkiləri uzandan sonra bələ. Almanya kanslerinin müəyyən mənada öz ictimaiyyətinə, Almanya seçicilərinə, elektoratına belə demək mümkünsə, onun da mesajları oldu. O da bildirdi ki, Almanya'da artıq bu sülh danışıqları ideyasıyla iştirak edir, amma Peskov ki ona cavab verdi ki, yox, sizin dediyi sülh sazişi, nə bilin filan, nəysə də naz elədilər. Hələ ardınca da Almaniyanın baş kansleri, Almaniyada kiçik dövlət deyil, bilirsiniz, dünyanın 3-cü, 4-cü, 5-ci nəsə də o ərəfədə. Birinci beşlikdə hər zaman olan iqtisadiyyatdır. Və Scholz ardınca belə bildirdi ki, onsuz da siz Ukraynaya raket hücumlarını dayandırmışsınızsa, sizin hər hansı bir sülh sazişində, sülh növlüm danışıqlarında iştirakınızın heç mənası da yoxdur. İlk növbədə, yəni biz də, onlar Almanlar bilirsiniz, bizə o Taurus öldürücü raketləri vermirlər, o raketlər yeganə raketlərdir ki, Kırım körpüsün, Kerç körpüsün daha doğrusu məhv etməyə qadirdilər, onlar ağır raketlərdir. Deməli, və demək olar ki, radarlar onları çox pis görürlər. Bu mənada, deməli, biz heç nə etmirik ki, yəni sülh sazişi olsun. Belə, Alman kanslerinin ikinci dəfə verdiyi şərh bundan ibarət oldu ki, biz sizə hörmət edərək, biz sizə qarşı addım ataraq sülh sazişi təklif edirik. Onsuz da bu müharibəni Ukrayna udmalıdır. Buna şərh edirsiniz, Qayqani Bey. Bilirsiniz, Almanlar bütövlükdə müharibənin əvvəlindən, hətta daha da əvvələ gedərək isə Sovet İttifaqının dağılmasından sonra Rusiya ilə çox yaxın münasibətləri olan, Rusiya ilə çox ciddi iqtisadi bağları olan birinci Avropa ölkəsi idi. Hətta bir zamanlar Almaniyada belə bir cəryan və yaxud da ki, fikir yaranmışdı, ideya yaranmışdı ki, Almaniya, Rusiya və Çindən ibarət yenə bir ittifak yaranacaq və bu dünya lideri olacaq. Burada qeyd edildilər ki, Alman texnologiyası, Rusiyanın təbii sərvətləri və Çin əmək qüvvəsi dünya liderinə çevirəcək bir ittifaqı yarada bilər. Müharibənin ilk vaxtlarında da hələ 2014-cü ildə Kırım və Donbasın işğalı zamanı Almaniya Rusiya qarşı sanksiyalara qoşulmaq istəmirdi. O zaman yalnız Prezident Barack Obama'nın
seçim təklifindən sonra, yəni Berlinə Rusiya ilə Birləşmiş Ştatlar arasında seçim etməyi təklif etdikdən sonra Almaniya mövqeyini dəyişmək məcburiyyətində qalmışdı. Bugün də Almaniyanın mövqeyini bir mənalı olaraq, yəni belə deyək ki, Rusiya əleyhdarı və yaxud da ki, Ukraynanın qatı tərəfdarı hesab etmək olmaq. Baxmayaraq ki, Almaniya dövlətinin çox ciddi dəstəyi var, çox ciddi maliyyə dəstəyi var. Amma buna baxmayaraq, Almaniyanın Böyük Britaniya ilə tərəzinə eyni gözünə qoymaq qeyri-mümkündür. Böyük Britaniyanın fərqli maraqları var, fərqli mövqeyi var, Almaniyanın da fərqli maraq mövqeləri. Amma Almaniya çox aydın görsənir ki, görür ki, Böyük Britaniya və Amerika Birləşmiş Ştatları bu məsələdə güzəştə getməyəcəklər. Kim güzəş tərəfləri kimi çıxış edirsə, sonda o itirəcək. Çünki özünün etimadını aşağı salır, özünün müttəfiq və tərəfdaş kimi etimadını sarsıdır. Birisi dünyada bundan dövlətlər üçün ağır şey yoxdur. Əgər bir dövlət müttəfiqlərinin və tərəfdaşlarının gözündə özünün etimadını aşağı salırsa, həmin müttəfiq və tərəfdaşlar həmin dövləti əvəz etmək üçün başqa müttəfiq və tərəfdaşlar axtarırlar və tapırlar. Bu baxımdan Almaniya elə bir siyasət aparır ki, faktik olaraq Berlinin öz maraqlarına zərər verir. Amma sizin də qeyd elədiyiniz kimi, Almaniyada o ifrat sağın bir yüksəlişi var və bu sosial demokrat partiyasının təmsilçisi olan Scholz'u narahat edir və iki əyalətdə seçkiləri uduzduqdan sonra daha çox narahat olmağa başlayıblar və bilirsiniz ki, orada o sağ radikalların əsas hökumətə qarşı tənqidlərindən biri də Ukraynaya edilən yardımdır və onu həmin pulların Alman xalqına xərclənməsini, müharibənin Almaniya üçün təhlükə doğurduğunu, nüvə müharibəsi təhlükəsi və bütün bunları hökumətə qarşı bir belə deyək ki, seçki kampaniyasının təvlatlarından birinə çevirilər. İndi ona görə də amma ümumi gün götürülükdə nə Almaniya, nə Çin bu günləri bu məsələləri belə deyək ki, həll edə biləcək imkanlarda deyil. Burada bir dənə fark var. Yəni, tək başına özür istəyirəm. Tək başına həll edəcək gücdür. Bəli. Burada birinci faktor Ukrayna xalqıdır. Ukrayna silahlı qüvvələridir və onun 2022-ci ilin fevralından 24-dən bu günə kimi mövqeyinin bir an dəyişməyən müttəfiqləridir. Və bu müttəfiqlər həddindən artıq çoxdur. Sadəcə olaraq belə deyək ki, bəzi ölkələrdə Ukrayna müttəfiqlərinin dövlətə gücü çatmır, dövlət hakimiyyətinə təsir imkanları məhduddur və yaxud da ki, bəzi yerlərdə dövlət hakimiyyəti nə təmsil olan Ukrayna müttəfiqləri, yəni hökumətlər Avropa İttifaqı çərçivəsində və yaxud NATO çərçivəsində tərəfdaş dövlətlərlə öz mövqələrini balanslaşdırmaq məcburiyyətində qalırlar. Yəni, Böyük Britaniya NATO-da öz mövqeyini Macarıstanla uzlaşdırmaq məcburiyyətində qalır. Və yaxud da ki, Baltikyanı ölkələr, Polşa, Avropa İttifaqının çərçivəsində öz mövqeyini yenə də Macarıstan və yaxud da ki, Slovakiya kimi ölkələrlə, Avstriya kimi ölkələrlə razılaşdırmaq məcburiyyətində qalırlar. Yəni, bax, bu problemlər bundan qaynaqlanır ki, amma götürüb baxanda bütün dünyanın siyasi coğrafi xəritəsinə baxanda aydın görsənir ki, Ukraynanın tərəfində çox böyük əksəriyyət var. Azərbaycan cəmiyyətinə, dünyanın məsələn bu coğrafi bu məkanda yerləşən bütün dövlətlərə baxanda Ukraynanın çox böyük tərəfdaşları var və bütün bu gücü, enerjini mən əminəm, 100% ona əminəm ki, bu günə kimi effektli istifadə edilə bilməyib. Bu gücü həm Qərb diplomatiyası, həm Ukrayna diplomatiyası və bütövlükdə bu toplumların özü effektli istifadə edə bilməyib. Effektli istifadə edilsəydi, elə bir nəhəng güc olardı ki, bəlkə də
Rusiyanı bir il bundan əvvəldə boğub öldürə bilərdi. Bu baxımdan nədənsə məsəl üçün buna insol olaraq imkanları olan, resurs baxımından, mexanizm baxımından imkanları olan dövlətlər nədənsə sanki ya bunu görmürlər və yaxud da ki, buna əl atmaq istəmirlər. Halbuki bu Rusiyanın ətrafındakı bütün dövlətlərdə, bütün ölkələrdə, hətta Rusiyanın daxilində belə Ukraynanın çox ciddi müttəfiqləri var. Bunu hərəkətə gətirmək, bunu bir enerjiyə çevirmək, Ukraynaya dəstəyə çevirmək nədənsə bunun mexanizmləri bugünə kimi işlənilir və bu heç şübhəsiz ki, tənqidə layiq bir məqamdır. Xəqani bəy, burada yenə də suallar var. Sizə çoxlu salamlar var. Yenə də soruşurlar ki, Kursk haqqında ətraflı məlumat verə bilərsiniz. Yəni, məndən soruşurlar. Yox, verə bilmərəm. Çünki doğrudan reallığı da bilmirəm. Yəni, bu doğrudan həqiqətdir. Mən də eşitdiyim elə necə deyərlər Ukrayna kanallarından, biz Rusiya kanallarına mən bir baxmağa imkanım olmayıb. Təbii ki, Rusiya tərəf deyəcək ki, 100 min Ukraynalını öldürdük, 500 min də tank vurduq, 10 milyon da təyyarələri vurmuşuq. Bunların Rusiyanın dediklərinin yəni ciddiliyə almaq qeyri-mümkündür. Mən sizə də məsləhət görmürəm ki, Rusiyanın deməli kanallarına baxaraq oradan nəsə bizə, bizdən nə isə soruşasınız dostlar. Bu demək deyil ki, Rusiya tərəf. Mən axı üçüncü dəfə bildirirəm, eyni şeyi deyirəm. Ukrayna prezidenti Zelenski, bugün Litva prezidenti Nauseda ilə bircə briefing verildi. Və bildirdi ki, bir də deyirəm, yəni bunu hamı eşitsin. Biz bilirik ki, Rusiya tərəf əks hücum əməliyyatlarına hazırlaşır və başlanmışdır Kursk vilayət ərazisini. Bəli, bu bizim istədiyimiz idi. Bəli, biz bunu gözləyirdik. Bəli, ona görə biz çox dərinliyə getmədik. Bəli, biz bu əks Rusiyanın öz ərazisindəki əks hücumlarına hazırıq. Yəni, bu nə deməkdir? Mən çox yaxşı bilirəm, siz də yəqin eşidəsiniz ki, Rusiya tərəf o mühasiriyə düşmüş, bilirsiniz, Seym çayının sol sahili, o vurulmuş körpüdən sonra mühasiriyə düşmüş, çox iri hərbi hissələr, 3000 nəfərə qədər deyirlər. Onların azad olunması ilə bağlı təbii ki, onun yarısını itirməli olsalar da, həm də dünya qarşısında bir abir olmamaq üçün təbii ki, əməliyyatları həyata keçirəcəklər və bu əməliyyatları həyata keçirməyə başlayıblar. Mən dostumuz var bizim, Turan Türk. Facebookda çox aktivdir, çox maşallah oğlandır, çox yaxşı oğlandır. Həqiqətən də bu müharibə başlayandan hər zaman Ukraynanın yanında olan. Onun səhifəsinə girin, elə belə də yazın. Turan Türk. Onun səhifəsində görəsiniz. Bax, Kursk'dan gələn məlumatları o, necə deyərlər, hər tərəfdən ala bilir, yəni götürə bilir və yerləşdirə bilir. Mən isə rəsmi şəxs olduğum üçün Ukrayna tərəfinin rəsmi demədiyi məsələləri bu və ya başqa formada, heç olmasa belə deyək, müəyyən bir idarədən, yəni belə deyək də, təhlükəsizlik şurasından mı, başqa strukturlardan mı, alanda deyə bilirəm. Amma heç demirəm ki, hələ baş qərargahın verdiyi məlumatlar, strateji kommunikasiyaların verdiyi məlumatlar. Müharibə gedir, müharibə düşmən ərazisində gedir, bu az deyil dostlar. 10 il, 6 ay idi ki, müharibə Ukraynanın, təkcə Ukraynanın ərazisində gedirdi. 10 il, 7-ci aydır ki, 8-ci aydır ki, müharibə indi də Rusiyanın ərazisində gedir. Yəni, müharibə bir dövlətin ərazisində gedəndə o, yəni, zəif tərəf sayılır. Kimin ərazisində müharibə gedirsə, o zəif tərəf hesab olunur. Halbuki, bax, mən yenə deyirəm sizə, indi Xəqani bəy də mənə təsdiq edir, inkar edir, özü bilər. O faktı da, yəqin təsdiq edir dostumuz. Birinci Dünya Müharibəsi zamanı heç bir yad ölkə qoşunları Almanya ərazisinə girməmişdilər, Kaiser Almaniyası. Amma Almaniya Birinci Dünya Müharibəsini uduzmuş dövlət hesab edir. Xəqan bəy, yalan demirəm ki. Doğru, doğru. Almaniyanın ərazisində bir kvadrat metr heç bir xarici dövlət əskəri girməmişdi. Yad elli əskər girməmişdi, amma Almaniya Birinci Dünya Müharibəsini çox biabırçılıqla uduzdu. Və bunun da fonunda Alman nazizmi, yəni Hitlerizm həyata gəldi. Yəni, bunun səbəbi odur. Yəni, belə biabırçı müharibəni uduzan Alman xalqı, dünya karifeylər, dahilər vermiş Alman xalqı təbii ki, buna dözə bilmirdi. Ona görə onların o populizm uğrunda üzərində, o qışqır-bağır üzərində onlar nazizmi yarada bildi Hitler və sonu da məlumdur. Bugünə qədər də Xəqan bəy də deyir, bəli, Almanların bir kompleksi də var.
Onlar ruslara qarşı yadıza gəldi, deyirlər Alman tankları necə Rusiya ərazisinə geçsin. İndi amma ürəklənibdir, deyirlər ki, Rusiya Ukraynanın mülkiyyətidir, biz vermişik dünənlərdə, bugün də dedilər yeri gəlmişkən, Xarici İşlər Naziri də bildirdi. Dedi ki, biz o leopardları vermişik Ukraynanın mülkiyyətidir, özü bilər, istəyər Rusiya ərazisində istifadə edər, istəyər öz ərazisində, yəni bu Ukraynanın mülkiyyətidir. Eyni şeyi də yeri gəlmişkən Böyük Britaniya deyir və Fransa deyir. Deyir, nəzərlər dikilib dostlar sabah Vaşinqtona, Vaşinqtonda sabah ilk dəfə olaraq yeni hökumətin, Böyük Britaniya yeni hökumətinin, Leyboristlər hökumətinin baş naziri Keir Starmer, deməli, Joe Biden-lə görüşəcək və qərarı, çünki bu ölkələrin, Avropa ölkələrinin bizə verdiyi silahların hamısının cəmindən çox Amerika Birləşmiş Ştatları həm cəmindən çox silah verir, həm də keyfiyyətindən, həm də maliyyədən çox, ən çox. Bütövlükdə, yəni biləsiniz, Ukrayna ilə, Rusiyanın Ukrayna ilə iri miqyaslı müharibəsindən sonra Amerika Birləşmiş Ştatları Ukraynaya 176 milyard dollarlıq kömək edib. Yenə də həm maliyyə köməkləridir, həm də silah-sursat köməkləridir və başqa-başqa proqramlarda kömək edib. Bəziləri deyirlər 200 milyarda qədər, çünki başqa proqramlar da var. Yəni, bu müharibəsiz proqramlar da var. Rəqəm bəy, sizə elə gəlmirmi ki, axır ki, dünya başa düşür ki, Rusiyanın dövlətçilik konsepsiyası ümumiyyətcə qonşulara, qonşu dövlətlərə ancaq baskılar və zorakılıq uğrunda üzərində qurulub. Bax, son günlər baş verənlər, o cümlədən mən yenə də bildirirəm, yəni mən ən mərkəzdə yaşayıram Kiyev şəhərində, belə laf meydanda, yəni gözümün qarşısında da baş verənlər. Elə bil ki, BMT-nin baş assambleyası baş verir 2 gündür Kiyev şəhərində. Bütün diplomatik nömrələr, hamısı, elə bil ki, dünyanın yarısı yığışıb Kiyevə. Bu mənada, məsələn, şəxsən məndə belə bir təsəvvür yaranır ki, əgər doğrudan da bayaqlar siz dediyiniz kimi, o qərb ölkələri ki, elə bil ki, bir sınıq salxaq bir avtomobildə, yaxud təyyarədə uçanda elə bil ki, kürsülərindən, özünə, stullarından yapışmışdılarsa, bu gün artıq elə bir şey istəyirlər ki, onu təyyarənin, rolun, şturvalın da, təyyarədə şturval deyirlər, onu götürsünlər, idarə etsinlər. Hər halda bizim də, biz təbii ki, yuxarı, yüksək səviyyəli siyasi xadimlərlə görüşmürük, amma məsələn, parlament üzvlərimlə görürəm, Latviyanın, çox adamlarla da, yəni Avropada o ikinci, üçüncü eşalonla biz görüşürük. Və onların o Sıçovulu, yəni, birdən-birə qaynar suya atmamaq, amma onun, necə deyərlər, getdikcə onun olduğu suyun temperaturunu qaldırmaq ideyası. Bunlar sizə, ümumiyyətcə, son günlər baş verənlərlə bağlı xahiş edirəm, çünki verilişimizin də, necə deyərlər, zamanı bitir, dostlarımız da yormayaq, amma xahiş edək ki, bu efirləri çoxaldı paylasınlar, üzv olsunlar, yəni abunə olsunlar. Belə xahiş edirəm, necə deyərlər, o son akkordları da, yəni dediyim kimi, Almanya Federativ Respublikası ərazisindəki raketlər daşınır Polşaya. Yəni, bunlar tamam dəqiq məlumatlardır. Podvis qarnizonuna daşınır və Amerika Birləşmiş Ştatları Almaniyaya yeni raketlər gətirir ki, onlar Uraldan o tərəfə çatırlar. 3000 kilometrlik yeni növ, yeni nəsil raketləri gətirirlər artıq Almanya Federativ Respublikasına. Rusiya özün görməməzliyə vurur. Görməzliyə yoxsa görməməzliyə? Yəni, görmürəm. Bunlar nədən xəbər verir sizə? Təşəkkür edirəm. Yaxın, izləyicilər ki, Kursk'daki vəziyyət narahat edir. Onunla bağlı bir mövqə bildirim. Ötən gün Rusiyanın təbliğat maşını belə haykü yaratmışdı ki, güya 10 dənə yaşayış məntəqəsini ələ keçiriblər, geri qaytarıblar güya. Ancaq bu günləri artıq, belə deyək ki, həmin Rusiya təbliğatı da bir səssizlik var. Belə görsən ki, ötən gün apardıqları təbliğatın gerçəkləşmədiyini görərək bir qədər susma üstünlük veriblər. Əgər 10 kəndi azad ediblərsə, heç olmasa bunun 5-i ilə bağlı görüntü yaysınlar. Belə görüntülər olmadığı üçün Rusiya təbliğatının təsirinin altına düşmək lazım deyil. Ümumiyyətlə, hörmətli izləyicilərə, soydaşlarımız, Putinin 25 illik hakimiyyətinin zamanı yarada bildiyi yeganə güclü bir şey var. O da çox aqresiv təbliğat maşınıdır. Bütün dünya boyu aqresiv bir təbliğat apararaq
Rusiyanın haqlı olduğunu, bəzən belə deyək ki, o qədər çaşdırıcı məlumatlarla insanların beyinlərini yumağa çalışır ki, mən açıq ifadə edeyim, Rusiyanın bu təbliğat maşının təsir altına düşməmək üçün Kremlin səhv nəzarəti altında olan mətbuat vasitələrini oxumuram, televiziyasına baxmıram, saytlarını izləmirəm, YouTube kanallarını izləmirəm. Çünki insanların beynini yumağa çalışırlar. Məlumatları müstəqil mənbədən almaq lazımdır və təhlil eləmək lazımdır. Və yaxud da ki, bir gün, bugün eşitdiyiniz məlumatın gerçəkləşməsini gözləməlisiniz. Sabah əgər o məlumat vizual, yəni foto və videolarla təsdiqlənirsə, ona inanmaq lazımdır. Ukrayna bir qayda olaraq bütün uğurlarını video və fotolarla bütün dünya sübut göstərir. Amma Rusiya isə müharibənin ilk gündən bəri o yalan maaşını işə düşüb, çoxsaylı itkiləri, Ukraynanın çoxsaylı itkiləri hər gün nə qədər. Əgər siz götürüb Rusiyanın Ukrayna ilə bağlı səsləndirdiyi itkiləri saysanız, yəqin ki, bir neçə milyonu keçər. Amma halbuki, hər kəsə məlumdur ki, itkilərin nisbəti 3-də 1-ədir. Yəni, 3 nəfər Rusiyadan öləndə, 1 nəfər Ukraynadan ölür. 3 nəfər Rusiyadan yaralananda, 1 nəfər Ukraynadan yaralanır. Çünki Ukraynanın texnoloji üstünlüyü yüksəkdir. Rusiya texnikasının sayına, əsgərin sayına görə çox olduğuna baxmayaraq, Ukraynada bir texnoloji üstünlük var və bu texnoloji üstünlük Rusiyanın ağır etkilər verməyə vadar edir. O ki, qaldı İlxan bəyin səsləndirdiyi suala. Bu günləri Ukraynaya beynəlxalq münasibətlərin aparıcı oyuncularından biridir. Yəni, faktik olaraq böyük səkkizliyə daxil olmasa da, faktik olaraq o böyük yediliyin qeyri-rəsmi olaraq 8-ci üzvüdür və yaxud da ki, bütün dünyada gedən preslərin çox aktiv üzvüdür və faktik olaraq mənim qənaətimcə yaxın zamanlarda Ukrayna ilə İsrailin də bir qeyri-rəsmi müttəfiqliyi yaranacaq, çünki hər ikisinin belə deyək ki, düşmənləri birdir. Rusiya, İran həm Ukraynaya qarşı döyüşür, eyni zamanda Suriyada İsrailə qarşı eyni mövqeydədirlər. Rusiya, İranı Suriyada İsrailə qarşı dəstəkləyir. Bax, bu faktik olaraq burada da bir müttəfiqliyin ən aşağısı qeyri-rəsmi da olsa bir müttəfiqliyin yalanacağı qaçılmazdır. Amma bütövlükdə dünyaya baxdıqda Rusiya beynəlxalq münasibətlərdən təzirdə olur. Onun yerinə Ukraynaya gəlir. Bu bütün danışıqlarda, bütün dünyada gedən proseslərdə istər Yaponiyanın, istər Avstraliyanın, istərsə də Afrika ölkələrinin siyasətinə baxanda aydın görürsənir ki, çox ciddi bir proses gedir. Rusiya beynəlxalq münasibətlərdən təzid olunub, tamamilə sıxışdırılıb çıxarılmaqdadır. Ukrayna isə çox iri adımlarla beynəlxalq münasibətlərdə önə çıxmalıdır. Bu müharibədən öncə Ukraynanın beynəlxalq münasibətlərdəki yeri təxminən Azərbaycanın və yaxud Qazaxıstanın yerinə bərabər idi. Yəni, bunlar hamısı çox saylı problemləri olan post-sovet ölkələri qrupuna aid idi. Belə deyək ki, hər kəs müəyyən qədər məsafə saxlamağa çalışırdı ki, bunların da problemləri tükənmir. Bunlar da keçmiş sovet irsindən qurtula bilmirlər. Dəyişə bilmirlər, modern cəmiyyət qura bilmirlər, istehsal sahələri yarada bilmirlər, mədəniyyət nümunələri, maddi mədəniyyətləri yarada bilmirlər. Bax, buna görə də Qazaxıstana, Özbəkistana, Azərbaycana və yaxud Ermənistana, Gürcistana necə münasibət var idisə, təxminən ona oxşar da Ukraynaya bir münasibət var idi. Amma indi Ukraynaya faktik olaraq bir dünya dövlətinə çevrilir. Gözümüzün qarşısında Almaniyanın səviyyəsinə çatır. Bəzi yerlərdə Almaniyanı ötüb keçib daha böyük söz sahibinə çevrilir. Böyük Britaniyanın, Amerika Birləşmiş Ştatlarının ən yaxın müttəfiqi və yaxud da ki, belə deyək ki, tərəfdaşı kimi artıq öz yerini beynəlxalq münasibətlərdə tamamilə təmin edibdir. Bundan sonra da heç şübhəsiz ki, bu proses inkişaf edəcək gedəcək və bunun da
Azərbaycan üçün çox böyük müsbət bir tərəf var ki, Ukrayna Azərbaycanın təbii müttəfiqidir. Bəzən elə hesab edirlər ki, Azərbaycanın yalnız bir təbii müttəfiqi var, Türkiyə elə deyil. Azərbaycanın Ukraynada təbii müttəfiqidir, Mərkəzi Asiya Respublikalarda təbii müttəfiqidir, Gürcüstanda təbii müttəfiqidir və tezliklə Ermənistanda Azərbaycan təbii müttəfiqinə çevriləcək, Moldavada Azərbaycan təbii müttəfiqidir və Rusiyanın daxilində də Azərbaycan. Çünki bütün bunların hamısı bu ilə Rusiya imperiyasından qurtulmağa çalışır, Rusiya imperiyasının təsirindən çıxmağa çalışır. Onun baxımından bizim hamımız təbii müttəfiqlərik. Bizim hamımızın bir düşmənimiz var, bizi işğal etməyə və məhv etməyə hazır bir düşmən var və bəzən bizim soydaşlarımızda elə yanlış təsirat yaranır ki, Ukraynanın hər hansısa bir fövqəladə günahı var ki, Rusiya belə qəzəblidir, bu qədər dağıntılar törədir. Bu Rusiyanın mahiyyətindən gəlir. Hələ Ukraynaya qarşı belə deyək ki, elədiklərinin bir 50% artığını, bəlkə də 2 dəfə artığını bizə qarşı edəcəklər imkanlar olsa, Mərkəzi Asiya Respublikalarına edəcəklər. Ona görə ki, Ukraynalıları heç olmasa zahiri görkəminə görə nələtlənmir, pisləmir, aşağılamır. Amma bizi eyni zamanda zahiri görkəmimizə görə Mərkəzi Asiya xalqlarına, Qafqaz xalqlarına həm də xarici görkəminə görə aşağılayan, sevməyən bir düşmənlə üzəyir. O baxımdan, məsələn üçün, Ukraynaya haradasa bir 10% doğmalıq göstərirsə, bizə o doğmalığı da yoxdur. Bu baxımdan Rusiyanın qələbəsini istəmək və yaxud da ki, Rusiyanın tərəfində olmaq bunu normal ağılından anlamaq mümkün deyil. Və o xüsusilə də bu günləri faktik olaraq hamıya aydındır ki, Rusiya artıq bir daha qalib gələ bilməz. Heç şey, vəzlə qalib gələ bilməz. Bundan sonra ancaq Ukraynanın nə zaman və hansı şərtlərindən qalib gəlməsindən danışmaq olar. Son sözümü deyərək bitirəcəyim. Bu günləri bir görüşdə idim. Bir nəfər deyir ki, uzun müddət Rusiyanın məğlub edilməzliyi təsəvvüründə olan, onu düşünün, onu danışın bir adam. Tez-tezdə xarici ölkələrdə olur. Bu günlərdə bir xarici, yaxın günlərdə də bir xarici ölkədən qayıdıb, bir neçə xarici ölkədə olur, qayıdıb. Mənə deyir ki, bu Ukraynalılar deyir ki, biz qalib gələcəyik. Artıq bunlar qələbədən danışırlar. Buna nə qədər inanırsan? Dedim ki, mən bunu 3 ildir deyirəm. Sən bir də gedib gələndə bu məsələ bitmiş olayıq. İndi, yəni, Azərbaycan cəmiyyətində də bu məsələ yavaş-yavaş artıq dəyişir. Dünənləri bir çoxlarına elə gələrdi ki, Rusiya məğlub edilməzdi. Amma artıq, yəni ki, müharibə, belə deyək ki, 2 il bundan əvvəl, 2 il yarım bundan əvvəl qeyri-bərabər şərtlər çərçivəsində başlamışdı. Qeyri-bərabər şərtlər çərçivəsində. Amma bugünləri faktik olaraq müharibə bərabər şərtlər çərçivəsində, bərabər qüvvələr arasında gedir. 2 il yarım əvvəl Ukrayna Rusiya ilə bərabər qüvvə deyildi. Amma bugünləri faktik bərabər qüvvədir. Amma təxminən bir il, bir ay, ay yarımdan sonra, bəlkə də biraz 2 ay keçər, Ukrayna üstün vəziyyətə keçəyir. Yaxınlarda Kırımda, Qaradənizdə əməliyyatları da görəndə artıq təşəkkür edirəm Xəqani bəy. Dostlar, sizə təşəkkür edirəm ki 1 saat 3 dəqiqə, 4 dəqiqə bizlə bir yerdə oldunuz. Deməli, mənə ki, mən burada Xəqani bəyi efirə yəni, tək görüntüsünü qoyanda təbii ki, mənə gələn məlumatları oxuyuram. Son məlumatları oxuyuram. Tərcümə edirəm Ukrayna dilindən. Bu dəqiqələrdə Kursk vilayətində atom elektrik stansiyası uğrunda döyüşlər gedir. Pokrovsk tərəfdən Ukrayna silahlı qüvvələri rusları qovdu. Ardınca, məsələn, Union yazır, rəsmi bizim National Agency Novosti, dövlət agentliyi, yəni bunu demək olar artıq. Kırımda qarışıqlıq başlayıb, yəni Kırıma hücum olub, hələ mən oxumamışam, yəni mən belə bir, necə deyirlər, birbaşa sizin efirə çatdım, sizlə görüşə gəldim. Sonra Rusiyada nəsə mühüm hadisə baş verib, cəhənnəm hadisəsi baş verib, adım belə qoyublar və artıq Britaniyanın
silahlarından Kursk istiqamətində istifadə edilir və belə xəbərlər gəlməkdə davam edir. Sabah səhər şefirimiz maraqlı olacaq, bərbaşdan deyirəm. Yəni Kurskda, Xəqani bəy də dediyi kimi. Bunların Kursk deyirəm, Krımda, Krımla bağlı da xəbərlər gəlir. Gecə də xəbərlər olacaq və biz bilirsiniz, artıq öyrəşmişik təbii ki, Rusiya tərəfdə əcdaha öldürülür, asan məsələ deyil. Və biz yaxşı bilirik, bərbaşdan proqnozlaşdırmaq da olar ki, yaxın günlərdə bir neçə gün ərzində təbii ki, Rusiya tərəf Ukraynaya yenə də kütləvi hücum edəcək, raket hücumu. Bunlar hamısı aydındır, amma biləsiniz ki, artıq qərb də həmən qərb deyil, biraz daha dişli olub, daha onurğalı olub, daha biraz necə deyərlər, cəsarətli olub ki, biz onu gözləyirdik ondan. Məsələn, dediyim kimi, dünən demişdim, bugün də təsdiq oldu ki, Almaniyanın, Fransanın, ya bilim, Böyük Britaniyanın, o cümlədən də onlarla digər Avropa ölkələri artıq hamısı İranla əlaqəni kəsirlər. Bugün prezident bir daha bildirdi ki, bizdə sənət olan kimi, yəni belə bilirik. Amma hələ ki, İran raketlərindən, necə deyirlər, onun qalıqlarını biz görməmişik. Ukraynaya qarşı hələ ki, istifadə edilməyiblər. Hər halda ediliblərsə də yəqin yanıblar, kül olublar. Hər halda bizdə belə materiallar yoxdur, amma alınmağı ilə bağlı, Rusiyanın aldığı ilə bağlı məlumatlar dəqiqdir. Və nə baş verir? Baş verən həm də bundan ibarətdir. Mən son söz əvəzi deyirəm bunu. Xəqani bəy ki, deyir ki, 2 il bundan qabaqca qeyri-bərabər. Bəli, 2 il yarım bundan əvvəl bu günləri Ukraynanı təbrik edən, onun xüsusi xidmət orqanlarının, həm də ordu kəşfiyyatın təbrik edən Williams Burns, yəni Amerika Baş Kəşfiyyat İdarəsinin rəisi indi deyir ki, yox. O zaman deyirdi 72 saat yoxsa 96 saat Xəqan Bey. 96 saatda deyirdilər ki, düşəcək. Hə, 3 gün, yox, əvvəl 3 gün dedilər. Ruslar 3 deyirdilər. Bunlar da indi biraz da Rusun dediyi olmaması üçün dedilər, yox, 4 günə düşəcək. 96 saat dedilər. Bu günləri deməli, Richard Moore-nan bir yerdə, MI6-nın rəhbəri ilə bir yerdə, ikisi bu gün deyəndə, yəni ayın 5 gün əvvəldə, 7-si sentyabr Ukrayna Silahlı Müdafiə Nazirliyi Hərbi Kəşfiyyat İdarəsinin ad günündə bir yaxşı təbrik məktubu göndərmişdilər. Və təbrik məktubunda yazmışdılar ki, mən söz bə söz deyirəm, az qala sitat kimi deyirəm. Biz qürur duyuruq ki, cəsur və qəhrəman Ukrayna xalqı və onun silahlı qüvvələrinin yanındayıq. Və bildiririk ki, qələbə və düşmən tərəfin təslim olana qədər yanınızda olacaq. İndi siz təsəvvür edin, Xəqani bəyin dediklərini mən necə deyirlər, qüvvətləndirmək istəyirəm. 2 il yarım bundan öncə 72 saat, 96 saat, nə bilim, 150 saat, 120 saat danışan ən böyük, belə deyək, ən mükəmməl kəşfiyyat orqanlarının rəhbərləri bildirirlər ki, yox, vəziyyət artıq başqa cürədir. İndi biz gözləyirik ki, necə deyirlər, İranla bağlı deməli məsələlər aydınlaşsın. Amma son xəbərləri də sizə dedim. İnşallah sabah səhər görüşərik dostlar. Bir daha Xəqani bəyə və mən hər birinizə təşəkkür edirəm ki, buradasınız. Və çox sağ olun deyirəm ki, belə mədəni, belə qabiliyyətli. Burada çoxlu suallar var idi, amma bəzilərinə heç cavab verməyə lüzum görmədim. Çünki bizim ağıllı dostlarımız var, məsələn, Pentagram qardaşımız yazmışdı ki, güya Azərbaycanda belə bir konspirologiya var ki, Putin ölsə güya 12 ballıq zəlzəl ola bilər. Biri sizdə belə səfəy-səfəy, axmaq-axmaq insanlara, beyinlərinə fikirlər yeritmək istəyirlər. Təbii ki, dostumuz ağıllı insandır, deyir, yəni belə səfəy yazılar var, siz nə deyirsiniz? Nə deyəcəyik ki, nə deyə bilərik ki, yəni Stalin öləndə də insanlar elə bilirlər ki, dünyanın axırıdır. Doğrudan da belə olub da. Amma Rusiyanın bəlası onun bugünkü siyasi hakimiyyətidir, Rusiya cəmiyyətinin özüdür. Çünki Putinin doğan elə o cəmiyyətdir. Və belə dostlar, hər birimiz, hər biriniz bu hadisələrin birbaşa iştirakçısıyıq və bizim efirlərimizi, yəni sizin efirlərinizi, mən yeri gəlmişkən planlayıram ki, sizlərdən bəziləri elə bura qonaq qismində dəvət edeyim. Zamanında, yaxud Xəqani bəy müəyyən dövr üçün bizim kanalların aparıcılarından olan zaman. Məsələn, bilirsiniz, bir başla, bir ağılla heç nə həll eləmək olmur. Gərək hamımız bir yerdə nəsə qərarlar verək. Bu mənada sizin də qərar verməyiniz bundan ibarət olub ki, biz bir yerdəyik. Təşəkkür edirəm, inşallah yeni görüşlərə qədər. Sabah səhər görüşərik. Allah qorusun, uğurlar arzulayıram.
Sağ olun. Sağ olun. Salamat kalın.